Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Laçın dəhlizinin bağlanması səbəbindən Ermənistanla əlaqəsi kəsilən Qarabağdakı ermənilər gün keçdikcə daha çox panikaya düşürlər. Ramaz Info xəbər verir ki, dünəndən etibarən Xankəndi və ətraf rayonlarda ərzaq və yanacaq qıtlığı yaranmağa başlayıb. Xankəndidəki dükkanlarda bir çox zəruri ərzaq məhsullarının tapılmadığı, hətta bunun ciddi narazılığa səbəb olduğu da elə ermənilər tərəfindən təsdiq olunur. Hərçənd separatçılar və onlara qoşulmuş Rus hərbiçiləri erməniləri sakitləşdirməyə çalışırlar. Bildirirlər ki, tezliklə yol açılacaq və problemlərin hamısı həll olunacaq. Lakin Xankəndi və digər şəhərlərdə yaşayan ermənilər belə vəziyyətdə uzun müddət yaşaya bilməyəcəklərini mətbuata açıqlayıblar. Jamanak qəzetinə açıqlama verən Xankəndi və Şuşanın ətrafındakı kəndlərdə yaşayan ermənilər bildiriblər ki, hazırki durum davam edərsə, ən çox bir ay duruş gətirə bilərlər. Ərzaq ehtiyatımız ən yaxşı halda bir ay bizi görə bilər. Amma ciddi qıtlıq çəkəcəyimiz məhsullar da var. Onları vaxtında tədarük edə bilməmişik. Dərman sarıdan isə çətinliyimiz daha çoxdur. Onun heç 15 günə çatacağına ümidimiz yoxdur. Ermənilər bildiriblər ki, narahatdırlar. Lakin hələlik yaşadıkları yerləri tərk etmək barədə düşünmürlər. Amma vəziyyətləri ağırlaşarsa, Ermənistana köçəcəklərini də istisna etməyiblər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.